Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aparıcı Kemalə Piriyevadan xəbər var. Biri az xəbər verir ki, aparıcı sosial media hesabında yeni video paylaşıb. Videoda Kemalə süd vannasında olarkən lentə alınıb. Sözü gedən kadrlar filmin çəkilişi zamanı çəkilib. Həmin görüntüləri təqdim edirik. Çox gözəliniz Kemalə Piriyeva xanım.